Üstabucu.sözqalası.com bu ad bəlkə də çoxlar üçün ilk dəfə eşitlə bilər. Səbəb saytımızın yeni fəaliyyətə başlamasıdır. Saytımız Azərbaycanda fəaliyyət göstərən bir çox meyxana saytlarından olsa da yeniliklərlə səsləndir. Belə ki, ilk online meyxana radio bizim saytda fəaliyyətə keçmişdir. Bununla yanaşı ən səslən meyxanlar məhz bizim saytdadır. Bildiyimiz kimi artıq yeni bir layihə saytımızı işıqızı görüb, əziz xirdarlarımız üçün və tanınmış meyxanaçılarla müsahibələr olacaq. Bugünkü qonağımız da sənətdə öz sözünü demiş və Əhməd məktəbi iz bıraxan Mehman Əhmədlə müsahibə götürürük. Salam Mehman. Əleyküm salam. Mən də bizi bütün izləyənləri, bütün dinləyənləri, bütün bizə həvəs göstərənlər hamısını salamlayıram. Və sizə də çox sağ ol deyirəm ki, bu təşəbbüsü irəli sürmüsünüz və bu marağı düşünürsünüz ki, meyxananı işıqlandırasınız və meyxana deyənləri, marada olan meyxana deyənləri və meyxana haqqında ümumiyyətlə maraqlanan insanları, əziyyət çəkən insanları araya çıxartmaq və onlarla müsahibə götürmək qərara gəlmişsiniz. Mən də sizə minnətdar olum. Çox sağ olun. Hazırsa keçək sorularınızı. Buyurun. Mehman Əhməd haqqında qısa məlumat. Mən 1974-cü ildə fevralın 16-sında Əhmədli qəsəbəsində dünyaya göz açmışam. Yəni, uşaq yaşlarında orta məktəb vaxtlarında uşaq şeirləri yazırdım, yəqin ki, belə gülməli şeirlər və yaxud da ki, üstündən biraz keçəndən sonra azdan çoxdan get-gedə illər keçdikcə bu il yazdığıma, əlbəttə ki, keçən il yazdığıma gələn il baxıb bəyənməyib, onu uzaqlaşdırıb təzə bir şeirlər, yəni hamı kimi belə-belə. Ta o vaxta kimi ki, məndə meyxana demək həvəsi yarandı, o da məndə 1988-89-cu illərdə artıq təsadüf elədi ki, bu mən meyxana demək həvəsinə düşdüm. Əvvəl bunu eşitdim, bir kasetlərdə eşitdim, rəhmətli Yasəlini eşitdim, rəhmətli Nizamı eşitdim. Mən bu çox maraqlı yadı mənim üçün. Özüm qafiyələri bilirdim deyə, şeir zadı yazırdım deyə. Mənim üçün bu çox maraqlı yadı ki, bu vədaətə necə deyilir, necə yəni, söz-söz dağcı qoşulur. Başladım evdə azdan çoxdan yazmağa, pozmağa, meyxananı yazırdım, çıxırdım məhlədə bir iki dənə meyxana deyənlər var idi, deyirdim onlarla. Belə-belə illər ötürsün, mən bütün demək olar ki, gələcək planlarımı, bütün nə planlarım var idi, gələcəkdə kim olmaq istəyirdim və yaxud da bütün işimi, gücümü atdım, hamısını qurban edim buna. Mənim üçün ancaq önəmli oldu meyxana, mən ancaq gözümdə oldu meyxana, mən bunu sənəti sevdim. Mən bu sənətdən pul qazanmaq, bu sənətdə ucalmaq, bunlar heç mənim ağlıma girməzdi. Mən bu sənəti sevdim, buna demək olar ki, bütün sağlamlığımı, bütün həyatımı qurban edim. Və az da olsa nail ola bildim, şükür olsun Allah, yəni bir şeylərə əldə nəsə gəldim, nəticə oldu. Düzdür, biz bu heç bura qədər gözləməzdik ki, meyxana sansı etdirir, belə məkanına çıxar, belə işıqlanar, belə bir yerə ucalar. Amma bu sənəti tək özüm adından yox, bu sənəti kim ki sevir, kim ki bu sənət həqiqədən can qoyur və yaxud da ki, kim bu sənət həqiqədən bağlanır. Yəqin ki, o insana çansa bir nəticə əldə eləyər, əgər o sənətkar ola bilirsə. Mən də təzə Əhmədlə yaşayıram, belə deyirlər, biz Əhmədli düz köhnəsi təzə fərqi yoxdur, amma mən necə deyirəm? Mən bu Əhməddən çıxanda mənə deyirlər ki, Zidaniyədən meyxana deyən çıxa bilməz. Yəni, mənə təhənə vururlar. Deyirlər ki, bina hara, meyxana kənd yeri üçündür, meyxana ancaq kənddə deyilə bilər. Yəni, binada meyxanadır. Mən də həmişə onlara onu göstərmək istəyirəm ki, bu elə deyil, bu Allah istedad verəndə, təm verəndə kənd yerinə, şəhər yerinə baxmır. Bu Allah insana verir təbii. Bəzi yerlərdə gəldim, girdi haradansa təzə əhmətdən belə maraqla qarşılayırdılar ki, şəhərdən də meyxana deyən zaman belə. Amma sonra elə oldu ki, yavaş-yavaş elə bir vəziyyət gəlib çatdı ki, artıq burada biz bir yığıncaq forması yaratdıq. Artıq biz burada elə bir vəziyyət yaratdıq ki, demək olar ki, hər yerdən meyxana deyənlər gəlib burada meyxananı, gözəl meyxana dinləmək istəyirlər, gəlib bizə qulaq asırdılar. Belə, yəni ki, mənim də meyxana bağlılığım belə, şəxsi ustadım yoxdur, mənim şəxsi kimsə tutub əlimə mənim meyxana belə öyrətməyib, düzdür, başı salınlar olub, kimsə haradansa, necəsə, hər ədən biraz, amma belə kimsə bunu yollanamsın, mənim başı salsın. Mənim şəxsi ustadım, ustadların hamısı olub məndən, qabaq meyxana dinlən hamısı. Hər ədən bir şey uğramışam, sözü bilmədən, qalan tövüsümün yəni, içində yəni ki, istedadım olub deyə bu məndə artıq öz dəsti xəttim yaranıb, öz yolum yaranıb və bu günün bu ikində də hər nəyəmsə gözlə bağlayıb. Yəni, bu
Sənətə təxminən neçə yaşlarla başlamışsınız? 14-15 yaşlarımda artıq dedim, məhzdə 89-cu illərdə 14-15 yaşlarımdan başlamışam. Yəni bu da artıq bu da artıq bir 22-23 il vaxt edir ki, mən artıq bu sənətdəyəm. İndi onun bir əksər vaxtları yəqin ki, demək olmaz belə, çünki məni yəqin ki, kimsə başa salsaydı, kimsə əlindən tutsaydı, kimsə eləsaydı, mən biraz daha bəlkə tez yələnərdim. Bəlkə də ola bilər ki, mən bunu asanlıqla yələndiyim üçün bəlkəməzdim, belə deyim, nə bilim. Onların başını tutaşı dəyir deyə, əziyyət çəkə-çəkə, yəni bir pilləni, kimsə bir ay gəlsə, mən bir ilə bəlkə də gəldim. Amma elə gəldim ki, orada bəlkə-bəlkə gəldim. Çünki heç kim mənə başı salmaya-salmaya, özünü bilə-bilə, özünü hiss eləyə. Artıq 22-23 ilə bir sənətdir. Yəni, ustadınız olmayıb da? Yox, şəxs ustadım olmayıb. Əhmədli məktəbin vurma tarixəsindən mədən alıb gələrdir. Buna artıq belə ki, bəyək qeyd elədiyim kimi ki, mənim qaldım tək, mənim yanımda bir belə nə həmkarım, nə ustadım, nə bir böyüm, nə bir yol göstərənim yox idi ya. Mən tək Əhmətlidə bütün günü harada meyxana var gedirdim, işlədim aşdağıda meyxana var gedirdim ora, işlədim buzonda meyxana var gedirdim ora, işlədim nəqdim harada meyxana var, uzaq yaxın fərq eləməyələr, cibimdə bir manat oldu, olmadı, yol pulum oldu, olmadı. Bəzən gedirdik, qalırdıq getdiyimiz yer, belə getdiyimiz kənddə meyxana qutarırdı. Qaydmağa yol pulumuz olmadı, gözləyirdik, səhər açısın, çıxar gələk. Belə bir həvəsimiz var idi. Az, sus. Elə oldu ki, mən gəldim, tək burada başladım o qədər bunu təbliğ eləməyə ki, mən ətrafımdan bir 2-3 nəfər başladı artıq mənlə oturmağa, mənə qulaq asmağa. Və mən tək deyirdim, mənə qulaq asır, əl sağda, sonra haradansa kimsə azdan, çoxdan bir az deyə biləndən qoşulurdu mənə, bir az belə-belə-belə-belə. Mən artıq ətrafıma 5-10 dəfə topladım, elə deyək. Özüm onda çox elə mükəmməl bilməsində bildiyimi onlara başa sala bilirdim. Bir yerdə belə-belə-belə-belə-belə mənim bir neçə tələbələrim oldu. Belə getirsək ki, mənə də çıxsa, mən bugünə qədər tələbəm 50-dən 60-dan çox tələbəm olub, amma onların belə deyək də, yəni o vaxtlardır götürsək, yüngür vaxtları və yaxud da ki, kimsə başqa işlə məşğul olan adamları atdı sənəti getdi, belə bilir. Amma hansısa sırf tələbələrim ki, çıxdılar ortalığa, olanın içində mükəmməl meyxana deyənlər var, amma xalq tanıyan, arıya çıxan meyxana deyənlər içində Elşən Xəsər çıxdı ortalığa, Akşin Fatih çıxdı, Oktay Kamil çıxdı. Yəni, bunlar mənim sırf tələbələrimdir. İndi o cavanlar, həlifat cavanlar, indi 5-6 tələbə var ki, mən onları götürmüşəm. Onları inşallah istəyirəm, arıya çıxardım. Amma deyək elə rus söz olmasın, bir kurub yarada bildim mən. Mən elə bir kurub yarada bildim ki, belə bir meyxana deyənlər toplaya bildim başıma ki, məsəl üçün, Aydın Xırdalanda tək meyxana deyirdi, məsəl üçün, gözəl meyxana deyirdi, onda ustadı Azər Sanidir, amma o tək meyxana deyirdi, mən onu ətrafımıza cəmlədim. Namiq ara çıxıldı, məsələn, tək başqa yerdə bir fəaliyyət göstərirdi, amma yəni ki, o da belə ortalığı belə puxtaləşmiş meyxana deyən deyildi, o da belə onu cəmlədim öz ətrafımıza, yəni Ələkbər Yasamaldan cəmləndi bizə, yəni Elçin Altavalı, yəni deyək ki, o da bizim məktəbin nümayəndəsidir, belə biz hamımız bir yerdə bizim vahid qədim tam sənətdən uzaqlaşmışdı. Elə oldu ki, o da bizi gördü, həvəsə gəldi, bizi mənlə tanış oldu bir məclisdə, orada gəldi o sənətə, təzədən sənətə qayıtdı. Biz hamımız bir yerdə toplaşdıq, axır olduq bir qüvvə, elə bir qüvvə olduq ki, ortalığa nə qədər meyxan deyənlərdir, mən zamanın tanıdığı meyxan deyənlər deyirəm. Bir yığışanda bir yerdə bir 10 nəfər, 15 nəfər elə meyxan deyən yığılır, elə meyxanlar deyilirdi ki, adam günün mümkün o meyxanları fikirləşir ki, həyif o meyxanlar hamısı abiyyə getdi, həyif o vaxt video plan belə çəkilmədi, nə bilim, lent yasını alınmadı. Bunların hamısı getdi havaya və o meyxanlar artıq yoxdur, elə didi, stol üstü, nələdi, deyim gələsin meyxanlar da o idi günün mümkündə. Nə bilim, başqa-başqa meyxanalar, o meyxana deyəndə o canlar üçün deyilən meyxana. İki cür meyxana var, var xalq üçün deyilən meyxana, var səni dinləyən insan üçün meyxana, ki sən elə meyxana deyilsən ki, o səndən zövq qalsın. Bir də var özün üçün meyxana, elə meyxana deyilsən ki, sən özün o meyxandan zövq alırsan.
və yaxud da ki, sənin həmkarın məsələnə zövq alırsan, həmkarına zövq alırsan, o meyxaniyədə qulaq asana ancaq o meyxanadan zövq alan insana ancaq xiridar deyirlər. Xiridar sözünü çoxdan səhv salır. Meyxana deyən də xiridar deyirlər, qulaq asan da xiridar deyirlər. Amma həvəskarla xiridar ayrı-ayrı. Həvəskar hər şeyi qulaq asır. Həvəskar baxır, bu nə idi, bu nə pişikdi, bu nə nəmlədi, ləzzət alır. Məsələn, o sözlər düz gəldi, gəlmədi, neynə. Amma xiridar tükü-tükdən seçən insanlardır. Hansısa ki, onlar sənə zövq ala bilirlərsə, sən sənətdə nəsə demiş insansan deməli. Biz yığılardıq elə və o biz həmən ki o insanlar o əziyyətli nəticəsində belə biz hamımız çıxdıq ortalığa elə bu məskəndən, elə bu məktəbdən, elə bu ətrafdan hamımız çıxdıq ortalığa. İndi o düz olan içində mənim öz tələbələrim, özüm bunlar ayrı, amma o biz sənətkarlar da buradan hamımız bir yerdə çıxdıq və meyxana sənətində böyük bir çevriliş elədik. Belə bir çevriliş elədik ki, məsəl üçün meyxanaya təzə bəsinlər gətirdik, meyxanaya təzə vəzlərində bəhirlər gətirdik, meyxanaya təzə yollar gətirdik, meyxanaya yeni illər gətirdik, Namiq Qaraçuxlu onlarla danışmaq, yəni artıq onlar hamı bilir, nəşirini illər gətirdik, vahid ayrı şeylər gətirdik, biz ayrı şeylər, Elşan Akşil tam ayrı şeylər gətirdik, yəni meyxananı xalqa istətməyə bacardıq, meyxananıya qız gəlini qulaqsmağa cəlb elədik, meyxananı azca uzatmağa bacardıq, mən sevinirəm ki, bunu elə bildik və mənə gəlir ki, onu biz ona görə eləmədik ki, bizə sağ olsun, biz bunu istədik elədik. Amma mənə gəlir ki, gələcək nəsillərdə haradasa qulaq asıb, bu tarixini izləyib, haradasa bunun izinə düşüb, maraqlanıb, bizə də bir sağ olmayan olacaq. Yəni, bunu elə edə bildik. İnşallah. İndiki cavan tələbələrinizdən gələcəyin mehman hakimiyyətçisi kimi görürsünüz? Valla, mən elə bir insan həqiqətən də görmürəm, çünki içi mənim tələbələrim, içi başqa gənclər, mən gənclərdə bir şey görürəm ki, bunlar ancaq başlarında bir xəyal, bir fikir var ki, popülər olum, qabağa gedim, pul qazanım, efirə çıxım, nə bilim, neyin, mənə tanısınlar, neyin etsinlər. Mənim tələbələrimin içində də açılıb belə istəkdə olanlar var. Mən bunu dəstəkləmirəm. Çünki mən ancaq istəyərdim ki, insan öz üzərində çalışsın, öz üzərində vuruşsun, öz üzərində elə bir yerə gəlib çatsın ki, artıq o sənətin sənətkarı olandan sonra onu kimsə, necə, o ola bilməz araya çıxmasın. Bulağın qabanı kim ala bilər? Bulağı bir tərəfə bağlayacaqsan, o istəyərdən çıxacaq. Bu, sənətkar olandan sonra mən illərlə qabanımı kəsmək istəyəndə olub, saxlamaq da istəyəndə olub, nə olur? Yəni ki, alın olmaq. Bu sənətkarın qabanını heç kim ala bilməz, əgər bu sənətkardırsa. Mən də görürəm, indi can qoymaq sənətə, əziyyət çəkmək sənətə, haradasa doğudan da oturub can qoymaq istəyən adamlar çox azdır. İndi ancaq o bir damca əziyyət çəkən istəyir ki, əziyyət çəkdim, pul gəlmədi, əziyyət çəkdim, popülar olmadım, əziyyət çəkdim, filan kez televizora çıxdım, mən çıxmadım, küsür, bu olmaz, bu nə bilin, nə deyiz, belə sənətkar olmaq olmaz. Belə ola bilər ki, sənə kimlərsə istəsin, onsuz da bugünkü gündə hələ arada olan və yaxud da istəyir müğənilikdə, istəyir o bizi sahələrdə, hər sahədə arada elə bir insanlar var ki, çox artıq adam var ki, o sənətin sənətkarı deyil. Amma mən istəmirəm ki, mənim tələbələrim elə olsun. Mən istəyir, mənim tələbələrim ortaya çıxırsa, birincisi özlərinə görə sənətkar olsun, ikincisi mənim adım üstlərində var. Ki, mənim tələbəsidirsə, bu elə olsun ki, sənətkar olsun. Mən elə bir insan görmürəm ki, o gələcək mehman əhmətçisi olsun, amma haradasa öz sözünü deyib, yəni haradasa meyxana sənətinin uğrunda nəsə eləməyi bacaran tələbələr yəqin ki, yetişdirəcəm. Yəni mən çalışacam bunu edeyim ki, biz getdik, hər şey getdi yox. Şimdi bir adımızı daşıyan, məktəbimizi daşıyan, yolumuzu daşıyan insanlar qalsın. Mühman əhmətli olmasalar da, heç olmasa, yəni, sənətkar olsunlar. Belə bir təkəbbürlə çıxmasın, mən həqiqət etməyə xoşlayıram. Məktəbin sənətdə sözünü demiş və hal-hazırda sənətlərin davam etdirən yetirmələr var. Onlardan neçəsini adını çəkərdir? Mən deyərdim ki, bu dəqiqə hal-hazırda mən... yanıma çox tələbə gəlir. İnandığım üçün ki, bu hər dəfə, hər gün elə mən gələndə də belə deyək, çay evinə və yaxud öz yığışdığımız yerə gələndə görürəm ki, kimsə
öz oğlun gətirir, kimsə öz yaxını gətirir, əlisini gətirir, biri biraz deyə bilir, biri biraz çox deyə bilir, biri heç deyə bilmir. Amma mən də artıq tələbə götürmürəm, çünki artıq beynim şişir və yaxud o qədər tələbənin birdən başı salmaq mümkün deyil. Və yaxud o qədər meyxana deyən indi var. Mən bir iki meyxana deyən özümə tələbə götürmüşəm, onları istirəmələri çıxardım. Onlardan da biri Vasifdir, mənim çox istədiyim həm tələbəm, həm çirka qaşın, belə deyək, mən onun xətrini çox istəyirəm. O da mənə qulaq asan adamdır. Mən inanıram ki, Vasif gələcədə parlayacaq. Vansıda Fariz var, Bərdəli, Fariz məsəlçün çempion da olub bir müsabıqələrin birində, Degasiya müsabıqələrin birində. Gözəl meyxana deyən bir Cəlil var, Əhmətidən. Cəlil gözəl meyxana deyən bir, məsəlçün, Mehdi var, o da gözəl meyxana deyən bir, Firdosu var Əhmətidən, o da inşallah inanıram ki, araya çıxacaq. Mən bu insanların araya çıxmağına inanıram və görək də, yəni mən deyirsən, sadəlıqsa, gövhələyinə sahib. İndi onlar özləri necə, özlərini yol tutacaq, necə istiqamət götürəcək, bu yolun çətinliyinə, bu yolun yəni qabaqda o qədər problemli günləri var ki, bunların hamısına dözüb, bu sənəti yol gedib, öz sözlərini deyə bilsələr, yəni ki, nəsə çıxacaq. Bildiyiniz kimi günü-gündən meyxana deyənlərin sayı artır. Əvvəllər bir bölgədən 200 meyxana deyən çıxırsa, indi hər məhəllədən ən azı 5 nəfər meyxana deyir. Yəni, ümumiyyətlə, meyxana hal-hazırki vəziyyəti, yəni meyxana inkişaf edir, yoxsa əksinə? Meyxana bir zamanlar böyük bir inkişafa başladı. Meyxana bir zamanlar, mən deyərim ki, yəni elə bir inkişafda idi ki, elə bir tərəqqidə idi ki, meyxana ucaldıqca, ucala-ucala gedirdi meyxana, hər tərəfdə sözün deməyə başlayırdı. Artıq ora qədər ucaldı ki, mən hətta belə deyərdim ki, artıq hansısa meyxana deyənlər bir hansısa nəyisə xalqa demək üçün efir lazım idi, efir tapa bilmirdilərsə, efirə çıxıb o söz deyə bilmirdilərsə, başladılar gündə efirdə olub, gündə efirə çıxmaq imkanları oldu və yaxud da ki, elə bir vəzifə qəbul çatdı ki, meyxana bütün toylarda, bütün tədbirlərdə, hətta böyük bir tədbirlərdə meyxana bir sözünü deməyə başladı, meyxana deyənləri dəvət eləməyə başladılar, meyxana orada lazım oldu, bu gözəl idi. O da dedə inkişaf eləməyə başladı ki, artıq meyxana deyənlər, mən deyərdim ki, cürbəcür fikirlərə düşdülər, bu biraz yaxşı olmadı. Yəni, deyim ki, günün bu üçündə kimsə bunun adını dəyişmək istədi. Yəni, məqsədlər ayrı-ayrı, bilmirəm nə, necə, indi. Hər kəsən özü bilər, amma yəni ki, xalqa məxsus olan şey heç kim nə adını dəyişə bilər, nə özünü dəyişə bilər. Bir şey ki, insan özünə məxsusdur, insan onu hər vaxt dəyişə bilər. Bir şey ki, xalqa məxsus olan heç kim heç vaxt heç nə eləyə bilməz. Mən deyərim ki, bu da artıq meyxananın inkişafı ilə bağlı idi ki, o qədər inkişaf eləmişdi ki, kimsə artıq mən təzə bir şey elədim, nəsə bir şey tapmaq. Amma mümkün olan şey deyil bu, heç vaxt. Kimsə bundan artıq başladı mahnı oxumağa, adını meyxana qoymağa. Yəni, baxsa mahnı oxuyur, bu meyxana deyil, mahnıdır. Amma adı meyxana qoymağa və bu gələcək nəsildə yetişən meyxana deyənlərin də fikir formasını dəyişməyə başlayır ki, deməli, meyxana deyil, mahnı oxuya bilər və yaxud da ki, oxuya bilər, yox, bu mümkün deyil, fikirləşir, oxumaq vacibdir. Mən sizə hətta, yəni, deyim ki, cavanların bəzilərində otururlar, diskləri qoyurlar, qulaq asırlar, bu Türk mansuzda meyxana deməyirlər, bu Fars mansuzda meyxana deməyirlər, bu Azərbaycan mansuzda meyxana deməyirlər. Sözdən atlar bir drama hansızlaqlar başlar o mansuzda meyxana deməyə, meyxana deməyə, oxuyurlar. Adını qoyulan meyxana. Oxumaq da ki, gərək ya oxumaq üçün, ya müğənni kimi oxuya biləsən səsin olsun. Ya meyxana deyən o dərəcədə avaza, o dərəcədə musiqiyə də yapışa bilmirəm. Bir-iki meyxana deyən çıxmaq şərti ilə ki, o onu oxuya bilsin. Nə musiqi kimi musiqi alınır, nə meyxana kimi meyxana alınır, ifrat dərəcəsində bir şey alınır, da qətirib çıxardır zərbə, həm musiqi, həm meyxanaya. Mən deyərdim ki, bu inkişafdan artıq biz dala gedirik. Necə ki, fəvvara kimi bir ara yuxarı qalxırdıq, indi yuxarıdan aşağı gəlirik. Yəni, mən deyərdim ki, günün bugünkü də mənə ən çox apardığım mübarizə bu da bunun üstündədir ki,
istər efirdə, istər belə, istər ətrafında yığışan uşaqların içində bu şeylər olmasın, bunu qoruyub saxlaya bilək. Necə ki, biz bunu atınıza qaldırmışdıq, indi o qədər ağırlaşıb ki, biz bunu saxlayamırıq, artıq bizim də əlimizdən düşür. Bütün meyxana ustadları bu məsuliyyəti hiss eləmədilər. Hərə bir tərəfdən bu yükün için altına girsə, yaxın ki, o yüngül olar, hamısı bir yerdə bu problemi aradan götürəlik. Ama götürməsək, kimsə öz qazancını fikirləsək, mənə sərf eləyirək ki, neymə lazım, meyxana hara gedir, geçsin, mənə 5 adım artıq gəlir, 3 adım artıq gəlir. Gələcəkdə meyxana bu formada olmayacaq. Gələcəkdə meyxana çox ifrat dərəcəsində olacaq, əzbərçilik olacaq, hamı oxuyacaq, oxuyan kim oxumayacaq, ama özünə də gələcək oxuyur. Və yaxud da başqa şiddillər eləməyə başlayacaqlar, çünki artıq elə vəzli qəlb çatacaq ki, görəcəklər ki, xalq oxumağı da dair istəmir. Başqa şey istəyir, başqa şey eləyəcəklər. Sonra tam başqa şey istəyir, başqa şey eləyəcəklər. O, elə deyil, axı, sənin sənətin meyxanadır, meyxana o deməz. Mənə gəlir ki, meyxana deyən, öz, necə ki, illər boyu meyxana deyən sənəti ilə ucalıb, sənətkar olub. Öz sənətində öz sözü deməyi bacarıb. İndi elə olmalıdır. Belə getsə, meyxana, mən deyərdim ki, çox pis görsənir. Nə bilim, necə ki, müğənnilər otururlar, hər şartlığımdə bir dənə düzdə olan sənəti müğənnilikdir, bunlar hələ doğmalıdır. Belə də hər meyxana deyən gəlb oturacaq bir şartlıq evində, Allah o gündən saxlasın. Oturacaq, o da başlayacaq hələ bir iki tane atmadı yazıb verəcək, deyəcək, meyxana 10 ildir batacaq, meyxana ancaq hələ bir formaya düşəcək, hələ bir, yəni, dar çərçiviyə düşəcək. Mən istəmərəm o ilə gəlb çatsın. Onun qabağını almaq lazımdır. Bu da tək mənim, tək başqasının yox. Hamımızın boynuna düşən ayrı-ayrı yüklərdir. Kim yediyi çörəyi, bugünkü gün yediyi çörəyi qiymətləndirə bilirsə, söhbət meyxana deyənlərdən gedir. Bunlar gərək bunun müdafiəsində diyansınlar. Yox, kimsə deyir ki, mənə sərf eləyir, mən oxuyuram ki, mənə daxil var, mən onu deyirəm ki, mənə daxil var, mən 5 manat artıqım gəlir. Mən bunu verirəm, o bizlər duraq, onu baxlar da 5 manat artıq qazanır, qoy qazansın. O da düzələnmir, o da düzələnmir. Bu, tarixi silməkdir. Bu, meyxanın kökünü tərif etməkdir. Onu da eləmək olmaz. Mən belə deyərdim. Hal-hazırda meyxana deyənlər arasında ən güclü kimləri görürsünüz? Ən güclü meyxana deyənlər, arada olan meyxana deyənlər, mən deyərdim, mən bunlar heç fərqə qoymaq istəmirəm. Bu, 7-8 meyxana deyən var ki, bunlar hamısı sənətin yükünü daşıyan meyxana deyənlərdir. Ayrı-ayrılıqda. Kərim kimi meyxana deyən, Kərim kimi əziyyət meyxana aləmdə heç kim çəkməyib. Kərim meyxana illərlə əziyyətini çəkib. Kərim meyxanada əcdadır. Kərim, mən deyərim ki, mən onunla uşaqlıqdan da və yaxud neçə dəfə biz təzə-təzə bu əziyyətini çəkməyə başladı. Kərim əziyyətlərini görürdük. Harada nə problem olurdu? Kərim gəlib bizə dəstək də verirdi. Ağa Mirzədir. İndi rəhmətli Məşəlluğa etsin, bunlar getdi bizim içimizdən. Molla Məhməd getdi, bunları mütləq yad eləmək lazım hər məclislərdə. Çünki bunlar da çox belə, deyim ki, meyxana yolda can qoyan sənətkarlar idi. Vüqardır, Vüqar yaradıcı bir adamdır. Vüqar çox yaradıcı bir adamdır. Vüqarın çox gözəl işləri var meyxana üçün, çox yeniliklər gətirən bir adamdır. Güclü meyxana deyəndir. Namiq Qaraçıxurlu, heç də Namiq Qaraçıxurlu yaradıcı bir adamdır. Namiq Qaraçıxurlu elədiyi işləri bundan sonra kim beləsə oxşar eləyəcək. Çünki Namiq ilk elədi, Namiq araya çox şeylər gətirdi. Bu tanınmaz bir sənətkardır. Yərdim, Eşəm, Xəzər, maşallah, arada saxlı meyxana saxlayan insanlardan biri odur. Akşin Fatih, düzdür, bu dəqiqə dini meyxana desə də, gəndə meyxana deyir, amma dəyişmə meyxanası demir mi o? O demək deyir ki, o illə ləzzətini silib atmaq lazımdır. Rəşad Dağlı, maşallah, aramızda ən cavan sənətkardır, cavan da olsa, O sözün dediyi bizim içimizə daxil oldu və bugünkü gün ustaddan aldı gedirlər, Rəşanda da orada gedir. Rəşad balıcı iş eləmədi, bu da böyük bir güc lazım idi buna eləməyə. Eləyə bildi, Əhsən ona. Oktay Kamildir, mən deyərdim, Oktay Kamilə, Əhsən, yəni bu da arada olan meyxana deyənlərdəndir. Ələkbər, Elə Vahid Qədim özü, Vahid Qədimi bəzən deyirlər ki, artıq demir, nəminə oxuyur, neyinir, ya, amma mən deyərdim, Vahidi çıxma meyxanasına qulaq asalar, Vahidin istedadını bilə bilərlər, mən Vahidi görmüşəm, bizlə meyxana deməyə nələr deyir. Əsr meyxana da çıxmasındadır, elə orada deməyə meyxana görmüşəm, Vahid gözəl meyxana deyir. Nə bilim, valla, bunu deyərdim, sonra Mahir Cürətin özü pis meyxana demir,
mazurat, maşallah. Yəni o düzdür, Qəzərdə şəhərdə daha yaxşı olsa da, o yəni gücünü ora verib, meyxanası da yaxşıdır, meyxanada yəni onun adını çəkmək lazımdır. Bu da yaxşı meyxana deyənlərdəndir. Belə, yəni gənclərin içində də var, hansılar ki, gələcəkdə indi onlar da görmək olur ki, onlar gələcəkdə də onlar da maşallah ucalacaqlar. Mən görürəm, onlar da sözlərini deyəcəklər, amma mən deyərim ki, hal-hazırda tanınmış ustad adı deyilən meyxana deyənlərin içində bax bunlar. Sözün demiş meyxana deyənlərdir. Mən günün mümkündə arada olan meyxana deyənlərdir və sənətin yükünü daşıyan, sənətin illərlə çətin vaxtında əziyyətini çəkən insanlardır. Elçin Ola Tavaldır, Adnan çıxmışdı. Elçin Ola Tavaldır, maşallah. O da çox meyxana əziyyətli vaxtlarında bizlə bir yerdə olur. Bax belə. Bildiyimiz kimi hal-hazırda televiziya kanallarında meyxana verilişlərində iştirak edirsiniz. Birində münsif, digərində iştirakçı kimi. Ümumiyyətlə, televiziyada işləriniz necə gedir? Bu arada qısaca. Şükür Allah, normada gedir. Düzdür, məlum məsələdir ki, hər yarışda bir söz-söhbət olur, amma bizim söz-söhbətimiz bir oraya çəkmir. Yəni ki, biz nə İskimalaş ədalətçisi deyiləmirik, nə də ki, yəqin ki, uşaqlar da bizi qəbul edir, qəbul otururlarsa, birində münsif kimi tələbələrə, yəni kiçiklərə qiymət verir ki, belə eləmin, belə eləmin və yaxud da yaxşı deyəndə yaxşı deyilir, biz deyəndə biraz çalışırıq ki, yaxşı etlərə istiqamətləndirək. Bunda da iştirakçı mövzular verirlər, o mövzuların üstündə meyxanalar deyirik. Mənə gəlir ki, xalq həm onu bəyənir, həm bunu bəyənir. Bu mənim fikrim. Toy və mağaralarda erişəndiklərdə başınıza gələn maraqlı hadisələrdən birini xatırlayırsınız, siz bizimlə bölüşərdiniz. Valla, başıma maraqlı belə əhvalatlardan biri gəlir ki, bir dəfə mənə bir toya çağırmışdılar. Belə deyək ki, elə bir ki, avqustanda qaydılar toya, mənim bir zirə kəndi var, orada toya çağırdılar. Elə bir ki, ayın əvvəli idi, elə bir ayın 1-2-si idi, avqustun. Gəldilər mənə dər ayın 15-i neynirsə. Mən qaydım ki, ayın 15-i boşam. Yəni, sentyabr sözü deyilmədi. Hədilər, bu ayın 15-i falan vaxt toya, namiqə də götürüb gələrsən, dedi mənə yaxşı. Və indi qiymət saat nədə danışdıq. Mən namiqə dedim ki, həmən günü biz 15-i zirədəyik. İkimiz də həmin günü qeyd elədik, götürdüm Namiqi də ayın 15-i getdi, Ziriyyət də Əli Əkbər də özümüzdən götürdü, bütün əbərə getdi Ziriyyət toya, ev yiyəsini çatmışa toy yiyəsini ki, ev yiyəsi yatır, bəy yatır. O deyir, bu nədir bu salmı, toy bəs niyə görə yatır, çağırdıq bəy, bəy çıxdı, bara, xoş gəlmişsiz, xeyr ola, dünə toyla, bəs toyda toy sentyabr 15-də, bir ay qalar gəlmişik bizim toya. Bir ay qalar gəldim, dedim, amma bəs sən deməm avqustda, oradan kör peşman qayıtdıq dala. Elə oldu ki, o sentyabr 15-də naminlə ikimiz getdik, gələsi olduq. Gəldi, biz o toy getdik, iştirak elədik. Hələ ki, böyle həmişə ara qatı danışırdı ki, bir ay qalar mənə toy apardılar, amma toy günü aparmadılar, mənə özdə getdilər. Yəni, belə maraqlı əhvalda çoxdur. Mənim yadımda onlardan birini danışdım ki, hansını deyib güdür gəlmiş öz aramızda, biri bu. Sonda bir ustad kimi sənəti yeni addım atan zamanlara, yeni addım atan meyxanacılara nə məsləhət görürsünüz? Onu məsləhət görürəm ki, sənəti sənət kimi saxlamaqlar daha yaxşıdır. Belə baxanda onlar da alınır. Yəni, çox gözəl də alınır. Mən bir 5-6 zamanlardan tanıyıram ki, çox belə maşallah qəşəng də alınır. Amma nədənsə bəziləri var ki, o əziyyəti nail olmaq, məsələn, 4 ildən, 5 ildən sonra nail olacaqlarsa, onlar tez bir neçə ay, bir neçə günə nail olmaq istədiklərinə görə bəzi işlər eləyirlər, meyxanama kənar işlər eləyirlər. Nə bilim, gedib maraqlı mahnılar oxuyurlar, adını qoyurlar meyxana, musiqili meyxana, musiqili meyxana, həyəsində o üçün meyxana deyil. Yəni, meyxana deyilən camada yeritmək isə onu düzgün də deyil. Nə bilim, cürbəcür şeylər eləyirlər. Mənə gəlir bəzi şeylər var ki, demək istəmirəm. Ortada cərəyan eləyən şeylər var ki, eləyirlər. Mən isə onu istəmərəm eləsinlər. İstəyərəm kim sənətkardır, kim sənəti var, o sənətində ucalsın, əziyyətini çəksin, qalxsın. Meyxanın nə mənimdir, nə obisin, nə kimsə nəyinizsə deyil. Meyxana xalqındır. Əlbəttə, bunu biz deyirik. Onlarsa o, biz siz deyəcək, obisin, obisilər deyəcək. Bunu necə bizə qoruyub veriblər, saxlamışıq, necə qoruyub, saxlayıb bizə veriblər, necə biz qoruyub, saxlamışıq, sizə vermişik. Siz elə qoruyun, saxlayın, verin sizdən sonrakılara, amma olduğu kimi, meyxana kimi. Bıraq bir
başka bir forma kimi yok, ben bunu istiyordum. Ve yargı böylere hürmet eləməkləri yaxşı olardı. Yüzde sağ olsunlar, hürmetimi saxlayırlar, onu yenə də saxlamayanlardır, gələk saxlamağı bacarsınlar. Ne bileyim, meyxanaya meyxana kimi xidmət eləsinler, ancaq onu deyə bilərdim və elə belə də davam eləsinler. Sonunda saytımız haqqında bilgiler var, xarş edilmez. Yaxınlaşıb mehmana sözqalası.com, xarş edilmək meyxana sözqalası.com. Bu qafiyyə sizdən gələrsə, deyərik. Yaxınlaşıb mehmana sözqalası.com xahiş eləyir meyxana sözqalası.com xahiş eləyir meyxana sözqalası.com eləyir meyxana sözqalası.com mehman nə çox ucalacaq nə də belə məğrur olacaq deməyə bu qafiyyə ilə əlbəttə məcbur olacaq İnşallah iş biz her yanda məşhur olacaq. İnşallah bu iş biz her yanda məşhur olacaq. Tazə çıxıb meydana sözqalası.com Tazə çıxıb meydana sözqalası.com Xahiş eləyir meyxana sözqalası.com Xahiş eləyir meyxana sözqalası.com Onlar bilir kimlərin yox tayı oxşarları Kimlər olub kimlərin sənətdə həmkarları Ancaq da axtarırlar yaxşı sənətkarları Səda yayır hər yana sözqalası.com Xahiş eləyir meyxana sözqalası.com Çox sağ olun, Məhman. Sağ olun. Siz aydınlısınız sizə sözqalası.com heyət adına və saytın rəhbəri Seymur Musaq adına təşəkkür edirəm. Mən də sizin sayt izləyir Seymur Musayevə və ümumiyyətlə kim meyxana haqqında az da olsa əziyyət çəkir, sizin əziyyətiniz az deyil, sizin əziyyətiniz az deyil, amma kim az da olsa əziyyət çəkir, mən onlara özüm minnətdarlığımı bildirirəm, sizin sayətinizdə başda olmaqla. Sağ olun, çox sağ olun. Çox sağ olun. Dəyişi baxır vaxtı yaman meyxana, başqa cür olmuş o zaman meyxana. Dəyişi baxır vaxtı yaman meyxana, başqa cür olmuş o zaman meyxana. Ritmi vitut səsündəki tona görə Əvvəldə sözlər düzülür sona görə Çox şairlər haqqı deyib ona görə Bir vax olub dur qadağan meyxana Bir vax olub dur qadağan meyxana Dəyişi baxır vaxtı yaman meyxana Başqa cür olmuş o zaman meyxana Meyxana sözündə yetdi hərif var Amma içində məna müxtəlif var Orada bəhir, qafiyə var, rədif var Çox süzə gəlməsün asan meyxana Çox süzə gəlməsün asan meyxana Dəyişi baxır vaxtı yaman meyxana Başqa cür olmuş o zaman meyxana Xalqın bu sən etə meyli qalıbdur Amma qalanlar ki leyli qalıbdur Xeyli təmizlənib xeyli qalıbdur Çox satılıb xalqa yalan meyxana Çox satılıb xalqa yalan meyxana Dəyişi baxır vaxtı yaman meyxana Başqa cür olmuş o zaman meyxana Edən çıtma üstə də söhbət eləyir Amma musiqi sözə xidmət eləyir Qədim yol ilə daha ləzzət eləyir Təsəvvür eylə tarkaman meyxana Təsəvvür eylə tarkaman meyxana Dəyişi baxır vaxtı yaman meyxana Başqa cür olmuş o zaman meyxana Söz əvvəlcə təblə, həvəslə oldu
sonra kliplə, sonra səslə oldu. Söndü axırda SMS-lə oldu. Gözəlliklə olacaq açan meyxana, gözəlliklə olacaq açan meyxana. Dəyişi baxır vaxtı yaman meyxana, başqa cür olmuş o zaman meyxana. Anagrama deyər mi söz şairi, tazə sözlə xalqa edün təsiri. Toyda görürsən yaxınlaşır biri, sifariş də verir filan meyxana, sifariş də verir filan meyxana. Dəyişi baxır vaxtı yaman meyxana, başqa cür olmuş o zaman meyxana. Bu da bir ədəbiyyatdır, bir qola çəkir. Kimi sağa dartır, kimisi sola çəkir. Hər kəs bunu istədiyi yola çəkir. Düşmüsən nə vəziyyətə can meyxana, düşmüsən nə vəziyyətə can meyxana, düşmüsən nə vəziyyətə can meyxana, anan ölsün, an meyxana.